Salam dəyərli məsləhətçilər, sizinlə mən Könül Məmmədova. Bu günləri sizə Faberlic şirkətinin yeni mega aksiyası haqqında məlumat vermək istəyirəm. Bu mega aksiyada bütün qeydiyyatdan keçmiş alıcılar iştirak eləyə bilər. Aksiyanın prizləri nələrdir? Ən əsas, ən böyük prizimiz 30 min manat pul hədiyyəsidir. Bir nəfər 30 min manat pul hədiyyəsini qazanacaq. 5 nəfər qaçış trenajoru qazanacaq mega aksiyanın prizlərinin içində. 10 nəfər çox gözəl, möhtəşəm ağıllı saatı qazanacaq. 1000 nəfər isə kollagen içkisi konsentratları Dabragen Active New artikul kodu 15729. 1000 nəfər bu kollageni qazanacaq. Bəs bu aksiyada necə iştirak edə bilərik? Aksiyada iştirak etmək üçün 3 nömrəli kataloq üzrə fevralın 16-sından 1-inə qədər martın virtual kartları əldə eləməliyik və bu virtual kartları hər 15 manatlıq sifarişə görə bir ədəd ala biləcəyik. Virtual kartları 22 martdan sonra şəxsi kabinetimizdə aktivləşdirəcəyik və deməli, hər 15 manata bir ədəd virtual kart düşür və bu kartları biz aktivləşdirdikdən sonra istifadə eləyə biləcəyik. Nə qədər çox ödənilmiş sifarişimiz olsa, bir o qədər çox virtual kartımız olacaq. Və bir o qədər çox yuxarıda göstərdiyim prizləri qazanmaq şansımız olacaq. Daha çox zəmanətli endirimlərimiz olacaq. Aksiyanın bütün şərtlərini sizinlə tanış etdim və bunları siz hərəniz öz şəxsi kabinetinizdə görə bilərsiniz. Mega aksiyada ancaq aktivləşdirilmiş kuponlarımız iştirak edəcək. Ona görə də göstərilən tarixdə 22 martdan marta dək həmin virtual kartları aktivləşdirmək lazımdır. Əgər özünüz iştirak etmək istəyirsinizsə, aktivləşdirmək düyməsinə basacağıq. Əgər bu kartı kiməsə hədiyyə etmək istəyiriksə, həmin kartı hədiyyə eləyə bilərik və ya bağışlaya bilərik. Beləliklə biz, baxın, bu qədər hədiyyələrə sahib ola bilərik. Yenə deyirəm, bir ədəd əsas priz 30 min manat pul hədiyyəsidir, 10 ədəd ağıllı saatdır, 5 ədəd qaçış trenajoru, 1000 ədəd kollagenli məhsul Dabragen. Prizlərin mega aksiyasının oynanılması 30 mart saat 13:00-da Moskva vaxtı ilə Faberlic'in rəsmi VKontakte və Rutube kanallarında canlı yayımda sənin bonusun virtual kartlarının aktivləşdirilmişlər arasında prizlər oynanılacaq. Siz də qoşulmayanlar Faberlic'ə bizə qoşulun və zəmanətli endirimlər və baş hədiyyələrdən birini qazanmaq şansını əldə edin. Hər birinizə uğurlar arzu edirəm.